böyük məmnuniyyətlə Azad müəllimi tribunaya dəvət edirəm. Cəbrayıl Dövlətzadənin dayısı oğlu buradadır, deməli, Əli müəllim. Mən onu da çağırıram. Bura ki, əvvəlcə deməli, Azad müəllim hədiyyəni təqdim etsin, hədiyyələri, Sadə xanımın hədiyyəsini. Sonra da çıxış eləsin. Demək, əslində bu tədbirin mahiyyətində duran şey Sadə xanımın yazdığı o möhtəşəm kitab 444 səhifəlik. Bu səhifəsi də rəmzili 444 səhifəlik kitab. Əslində Sadə xanımın o kitabı olmazdı. Şəhidlər, qazilər olmasaydı. Bizim qələbəmiz olmasaydı və bizim yazdıqlarımız olmasaydı, Sadə xanımın kitabı belə olmazdı. Yəni, biraz belə həvəskarlıqdan kənar çıxmasın. Yazıcının missiyası yazmaqdır. Əsəd bəy dedi ki, Azad qələbələri belə romanı yazıb. Cəbrayıl Dövlətzadə haqqında. Mən təkcə Cəbrayıl Dövlətzadə haqqında roman yazmamışam. Mən Sevgilim Vətən adlı bir 300 səhifəyə yaxın hekayələr kitabı yazmışam. Müharibə gedə yazmışam. Və orada çıxış edən xanımın oğlu, Allah rəhmət eləsin, Rövşən haqqında şərəf oxumları. Mən o cümləni yazanda, o başlığı yazanda sonradan fikirləşdim ki, görürük ki, onun mənə təlqib edən olur. Xanım Bəyək dedi, mənim özümə dedi ki, o söz mənə o qədər yaxın doğma gəldi ki, o qədər yaxın gəldi. Mənim özümə də doğma gəldi. Mən qoymamışam o adı. O ilahidən gələn o şəhidlər qoyublar vardı. O kitabları da heç biz yazmamışıq. Şu Dövlətzadə 2 gün döyüşür. 2 gün. Amma necə döyüşür? Qəhrəman kimi döyüşür. Mən o əlinə o qəməni vermişəm ki, Nuru Paşa o qəməni Zəngilanlı Qaradərə kəndinin olan Qaçaq Bərzalının oğlunun toyunda Qaçaq Bərzalının oğluna nəvəsində oğlu Rəhimə hədiyyə eləmişdi, rəmzi bir qəmədi. Amma o qəməni mən hədiyyə qılıb gətirib Cəbrayıllərlə vermişəm, Cəbrayıl ellərinin başına olan kəsin. Bilirsiniz, biz yazıçılar öz düşürdüyümüzü yazmırıq. Bizə dikdə olunan şeylər var. Birinci dedim, bunu bizim o İlham pərdəsini nə adlandırırsınız, o var. İkinci isə artıq səbəb var. Ortada böyük bir səbəb var, böyük bir olay var. SSR-nin süqutundan sonra Azərbaycanın ermənilər üzərində qələbəsi mənim üçün yaşadığım 70 il ərzində ikinci böyük bir hadisə idi. Birinci böyük hadisə SSR-nin süqutuydu. Mən nənəmin, babamın arzusu deyirəm. Yəni, mən yalandan deyim ki, mən arzunun SSR dağılsın, yox. Çünki mən SSR-nin yetirməsiyəm. Mən ali təhsil almışam, nə bilim filan, kommunist olmuşam, 20 yanvarda o biletini imtina elədim mən. Ancaq hər halda onu dağıdan qüvvə var idi. O Rəsulzadədən gələn, o bayaqdan gələn filan. Ana qaçırlar. Çox söz üstünəm, bətlində körpəsi var. Kürəyində 2 yaşlı oğlu var. Oğlu şərlik olmuş artıq. Mən onu hekayələşdirmişəm. Gedirlər sonra ana görür ki, uşaq ağırlaşdı, kürəyindəki uşaq ağırlaşdı, apara bilmir. Qayaqdan aparırdı, nə oldu ağırlaşdı? Sonra mənim ortana güllə dəyir. Uşaq ölür, şəhid olur. Ağır, bilirsiniz də, insan öləndə ağırlaşır. Və o boynu da düşüb və bunu dəf edir filan. Deyir ki, ana birdə deyir ki, bu uşaq qəhrəman idi. 2 yaşlı qəhrəman idi. Bir məni də xilas edib güllələr. Güllə dəyib uşağa soyuyub, qalıbda da anıya dəyməyib. Kürəyində şəlləmişlər. Və bəxtindəki körpəni də xilas edib. 2 yaşlı qəhrəman. Bu müharibə qalib gəlmək qabil idi.
Ona göre ki bu 2 yaşlı uşaq da dövüşürdü müharibədə. Və xanım bayaq dedi ki, onlar oxumuram yox, oxumuram deyildi. Onların içində, məsəl üçün, mən bir qəhrəmanım var, heç vaxt üzüm qırpır ki, mən qalsızsa bağlayırım, müəllim vaxtı bağlayarım, sonra qalsızsa bağlamasıyım, mən müddətlə qalsız bağlayacağım, mənə yaxşı kömək edin, geyinim, dedim, ona görə ki, o 444 səhifəli kitabda mənim haqqında, mənim yazdıqlarım haqqında 20 səhifə, 25 səhifə material var. Belə heç kim böyle şey demiyor. Bunu özü mən tahmin etməyim, yazıb sadəcə xanım, təşəkkür edirəm. Bilirsiniz, bir qəhrəmanım var, deyir ki, demək, hər üzüm gec-gec qırxarmış, deyir, gətirin tez, mən üzümü tez qırxırım, paltar, təmiz paltarımı verir, tüyün paltarım. Deyir, nə olur? Əşi deyir, budduq da müharibəni. Birdən çağırırlar ki, gəlir gedək torpaqlara, bəs üzü tüvlü gedəcəm, belə yaxşı geyimiz, təmiz olur. Bilirsiniz, biz nəhayət ki, biz qalib xalq adını qazana bildik. Və o da deyilsə ki, o qəhrəmanlarda bizim yazdıqlarımız hələ məşqdir. Elə özünü qarışıq deyirəm, hələ təcrübədir. Biz sadəcə bunları yazırıq ki, Tolstoy 50 ildən sonra hərb və sülhü yazdığı kimi, 50 ildən sonra gələcək, 40 ildən sonra gələcək gənclər, 50 ildən sonra, 40 ildən sonra gələcək gənclər bizim yazdıqlarımızın iptidarını görsünlər ki, bu nəymiş, biz nədən yazmışıq. Ben bu uşaqlar niye şəhid olsun? Allah şəhidlərimizə rəhmət edesin. Hanıma təşəkkür edirəm, o gözəl, möhtəşəm kitaba görə və bir daha zəfər gününüz mübarək. Azad xanım, tələsməyin, xahiş edirəm, tələsməyin, yaxın gəlir zəhmət olmasa. Mən Şəhid Xan Kişiyev Fuadın xalası Lətafət xanmışdır ki, onu dəvət edirəm və Azad müəllim bizim şəhidlərimiz haqqında ən gözəl romanlardan birinin müəllifi kimi hədiyyəni təqdim edəcək. Allah rəhmət eləsin bütün şəhidlərimizə.